Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Mədəniyyət Nazirliyi əməkdar artist Zöhrə Abdullayevanın vəfatı ilə əlaqədar nekrolog yayıb. Big Az xəbər verir ki, nekrolog da deyilir. Əməkdar artist Zöhrə Abdullayeva vəfat edib. Azərbaycan Respublikasının əməkdar artisti sevilən müğənni Zöhrə Abdullah qızı Abdullayeva 28 may 2021-ci il tarixində vəfat edib. Zöhrə Abdullayeva 16 dekabr 1952-ci ildə Şuşada anadan olub.